Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 2-ci qrant müsabiqəsi çərçivəsində qalib olmuş kodlama ilə Riyaziyyat Sabahın Tələbidir adlı layihə çərçivəsində 29 sentyabr 2018-ci il tarixdə Zərdab rayon təhsil şöbəsinin iclas salında layihənin təqdimatı keçirildi. Təqdimat zamanı rayon məktəblərindən 100-dən çox 9-cu, 11-ci sinif şagirdləri və informatika müəllimləri iştirak edirdi. Layihənin rəhbəri Aqil Xəyalov çıxış edərək, şagirdlərə layihənin keçirilməsi məqsədi barədə geniş məlumat verdi. O çıxışında şagirdlərə riyaziyyatın və proqramlaşdırmanın birlikdə öyrənilməsinin və gələcək üçün bu sahənin artan önəmini qeyd etdi. Bildirdi ki, layihə müddətində rayon məktəblərindən 9-cu, 11-ci sinif şagirdlərindən seçilmiş bir nəfər şagirdə proqramlaşdırma və alqoritm yazılışında riyaziyyatın əhəmiyyəti öyrədiləcək. Keçirilən təlimlərdə şagirdlərə riyazi məsələlərin həllində proqramlaşdırmanın tətbiqi öyrədiləcək. Təlimlərin Zərdab rayonunda fəaliyyət göstərən Gəncliyə Dəstək İctimai Birliyinin kompüter kursunda keçiriləcəyini qeyd edən layihə rəhbəri bildirdi ki, artıq şagirdlər keçiriləcək təlim kurslarından qeydiyyata alınmaları üçün müraciət edə bilərlər. Bundan başqa, layihənin təlimlərində iştirakçıların seçilməsi üçün rayon məktəblərindən digər şagirdlər də müraciət edə bilərlər. Layihə rəhbəri Aqil Xəyalov bildirdi ki, təlimlərdə iştirak edə bilməyən şagirdlərin də layihədən yararlana bilməsi üçün yaradılmış web səhifədə keçiriləcək təlim tapşırıqları yerləşdiriləcəkdir. Daha sonra o, 1 oktyabr 2018-ci il tarixdən təlimlərin başlayacağını və təlimlərin bir ay müddətində davam edəcəyini və sonda təlimlərdə iştirak edəcək şagirdlərə sertifikatların veriləcəyini qeyd etdi. Təqdimatda layihənin keçirilməsinə təşkilatı dəstək verəcək Gəncliyə Dəstək İctimai Birliyinin sədri Eldar Xəlilov və layihənin təşkilat komitəsinin üzvü Babəh Mükayilov iştirak və çıxış etdilər. Onlar da layihənin əhəmiyyətindən, proqramlaşdırma və riyaziyyatın sabahın tələbi olmasından danışdılar və şagirdlərə fəal olmağı, öz təşəbbüsləri ilə müraciət etmələri tövsiyə etdilər. Təqdimat zamanı layihə çərçivəsində çap edilmiş və proqramlaşdırmanın təbliğini özündə əks etdirən bu kliplər şagirdlərə paylandı. Bir daha qeyd edək ki, tədbir Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 2-ci qrant müsabiqəsi çərçivəsində qalib olmuş kodlama ilə Riyaziyyat Sabahın Tələbidir adlı layihə çərçivəsində həyata keçirilmişdir. Layihənin rəhbəri Xəyalov Aqil Zərdab rayon Yuxarı Seyidlər kənd tam orta məktəbinin riyaziyyat müəllimidir. Layihənin məqsədi şagirdlərdə riyaziyyata olan marağın artırılmasından ibarətdir. Layihənin icra müddəti 3 aydır və Zərdab rayon məktəblərini əhatə edir.